Xırdalan şəhərində 7 nömrəli məktəbin tam yaxınlığında tam mülkiyyət kupçalı 3 otaqlı həyət evi təqdim edirəm sizlər üçün. Təqdimata başladıq evimizin qonaq otağından. Qoşadaşlar tikilib. Çox böyük, dəbdəbəli bir ev deyil, amma kiçik də olsa şirin bir evdir. Dəyərli izləyicilər, huzur dolu bir evdir daha doğrusu. Yəni gözəl 3 otaq, şəxsi tikili, qoşadaşla tikilmiş. Bu hissədə belə bir dəhliz. Dəhlizə daxil olarkən solda bir yataq otağıdır. Baxın, belə bir normal ölçüdə. Bütün avadanlıqlar yerləşib. Yəni tam hər şey qaydasındadır. Bu hissəni isə təqdim etdim. Qonaq otağı idi. Tam mülkiyyət kupça. Yəni torpağın və evin kupçası var. Dəyərli izləyicilər, bu hissədə daha bir yataq otağı. Bütün tərəflər qoşadaşdır. Evin istilik sistemi kombi sistemdir. Yerləşmə yeri Xırdalan şəhərində Af Park yaşayış kompleksinin yaxınlığında 7 nömrəli məktəbə tam yaxın ərazidə. Heydər Əliyev prospekti ilə məsafəsi təxminən 300-400 metrlik məsafədədir. Bu hissədə isə belə bir geniş mətbəxdir, görürsünüz. Mətbəx ölçüsü də çox gözəl genişlikdədir. Əla təklifdir. Yəni bugünkü gündə qiymət də əla bir qiymətdir. Tam real bir qiymət seçilib. Real bazar qiymətindədir. Evimiz kupçalı evdir. Məktəbə, bağçaya, bütün yaşayış obyektlərinə tam yaxınlıqda yerləşir. Bu da evimizin həyət hissəsidir. Baxın, xudmani bir həyəti var. Həyətin üstü qapalıdır. Həyətdə quraşdırılıb kombi, pitminovka ayrı-ayrılıqda. Baxın, bu şəkildə həyətdir, qapalı. Yerdən kürsülüdür. Sənəd paket kupçadır. Yəni torpağın və evin kupçası hazır əldədir. 3 otaqdan ibarətdir. Yerləşmə yeri çox gözəl bir yerdir. Yaxınlığında məktəb, böyük supermarketlər, Afpark yaşayış kompleksi. Yəni tam ideal bir ərazidə yerləşir. Qiymət açıqlama bölməsində qeyd olunacaq, buyurub açıqlama bölməsinə baxa bilərsiniz. Bugünkü gündə 3 otaqlı ev əla bir qiymətlə satışa çıxarılır. Bir daha baxırıq otaq ölçülərinə, görürsünüz. Qeyd etdiyim kimi şirin, kiçik, huzur dolu bir gözəl həyət evi təqdim etdim sizlərə. Ətraflı məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz. Bizi Instagram və TikTokdan izləyə bilərsiniz. Satışda olan əmlaklarınız barədə bizə məlumat verə bilərsiniz. Bu günə bu qədər. Növbəti çəkilişdə görüşənədək.